Salam, hər vaxt xeyir olsun. Xırdalan şəhərində hündür və quru ərazidə ikinci milyoner deyilən yerdə belə bir qubçalı, kötalı həyət evi satılır. Biraz o evin həyətindəyik. Həyət daşdan döşənib. Yəni trapı var. Yəni gördüyünüz kimi su krantı var, ağac əkilib. Bir yan tərəfidir. Rahat bir dənə maşın gedir. Dəmir darvazası qoyulub. İki daş hündürlüyündə tikilib. Biz daxil oluruq evin içərisinə. Bura evin dəhlizidir. Sol tərəfdə sanitar qovşağıdır. Bura mətbəxidir. Gördüyünüz kimi iki daşdan tikilib. Pəncərənin qabağına heç bir maneə kəsmir. Dəmir barmaqlarla bağlanıb. Döşəməsi laminatdır. Kom sistemi yerləri var. Bu qonaq otağıdır. Burada yataq otağıdır. Evin də torpağında kutsası var. Start qiyməti 70 min manatdır. Endirim olacaq. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın.